Biləsuvar rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotiklərin qanunsuz dövriyyəsinə qarşı uğurlu əməliyyat tədbiri həyata keçirilib. Əldə edilən əməliyyat məlumatı əsasında polis əməkdaşları rayonun Muğanlı kənd ərazisində Mercedes markalı avtomobili saxlayıblar və baxış zamanı bagajda ehtiyat təkərinin altında içərisində narkotik vasitə olan bağlama aşkar edilərək maddi sübut kimi götürülüb. Avtomobili idarə edən və sərnişini şübhəli şəxs qismində saxlanılaraq polis şöbəsinə gətiriblər. Araşdırmalarla sürücünün Qazax rayon sakini əvvəllər məhkum olunmuş Rauf Abbasov, sərnişinin isə Bakı şəhər sakini Cövdət Bayramov olduğu müəyyən edilib. Ekspertiza bağlamada olan narkovasitənin 5 kilogram 720 gramının tiryək, 40,538 gramının isə heroin olduğu barədə rəy verib. Faktla bağlı cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir.